Salam, hər vaxtınız xeyir, dəyərli izləyicilərim. Kanalıma xoş gəlmişsiniz. Bu günləri mən sizə doğranmış qırmızı kələm turşusunu hazırlayıram. Bizə lazım olan ərzaqlar: kələm, cənfəri, kərəviz, nanə, əgər yaş nanə yoxsa quru nanə, uzun istiot, kök, çoğundur, sarımsaq, dəfnə yarpağı, duz, hansı ki pendir və turşular üçün istifadə olunan duz, yodsuz duz və üzüm sirkəsi. Və başlayırıq doğramağa. Əzizlərim, çalışırıq ki, turşular üçün bərk kələm alaq. Kələmi çox incə də doğramırıq, çox qalın da doğramırıq. Orta ölçüdə doğranır. Kələmi doğrayandan sonra dərin bir qaba yığırıq. Bu belə. İndi də əzlərim. Hamısını yığdıq bir dərin ləyənə. İndi bunun üzərinə bol duz səpirik. Yəni bunu gözə yarı eləyirəm. Haradasa 5-6 kilo kələmə 4 xörək qaşığı duz əlavə edirik və yaxşı-yaxşı qarışdırırıq. Oğuruq. Kələm duz sevir, narahat olmayın. Yəni, duzsuz olsa da turşumuz yaxşı alınmaz. Tam qarışdırırıq. Qoyuruq kənara. İndi də obri tərəvəzlərimizi rəndələyirik. Əzizlərim, indi də göyü doğruyuruq. Mən videonun altında reseptlərin hamısını qeyd eləyəcəm. Demək, kərəvizdir, cəfəridir, nanədir. Bayaqları qeyd elədiyim kimi, mən quru nanədən istifadə elədim. Siz yaş nanədə istifadə edə bilərsiniz. Bir də ki, ərzaqları, yəni tərəvəzləri artırıb azalda bilərsiniz. Yığırıq bir qaba. Çoğunduru rəndələyirik. Rəndələdik. Kökü də rəndələdim. Onu da yığdıq bir kasaya. İndi də dəyərli izləyicilərim, acı istiot istifadə edirəm. Yəni, istəsəniz içinin tomu qalmasın. Çıxardırıq belə. Mən həmişə çıxardıram, tomu qalmasın. Yəni, görünüşü xoş gəlmiş mənə. Belə istifadə edirəm. Uğradıqlarımızı əlavə edirik. Göyümüzü, çoğundur, kök, istiot və sarımsaq, nanə və giləmərzay, bir stəkan üzüm sirkə, üzərinə mütləqdir. Əlavə eləyirik. Bunu qarışdırırıq. Üç saat, dörd saat gözləyirik ki, öz şirəsini, öz suyunu çıxartsın. Sonra balonları yığaq. Həm də rəngi də dönür, onda qəşəng olur. Çoğundu rəng alır.
izləyicilərim. Gördüyünüz kimi kələmimizin rəngi çoğundur rənginə dönüb. Görürsünüz necə qızarıb. Suyuna baxın, görün nə qədər suyu çıxıbdır. İndi bankamı yumuşam, balonu indi dolduruq. Çox da basırıq edəmirik yerində. Bəs edir məncə. Əzizlərim, 2 ədəd 3 kiloluq balon doldu. İndi bunu da üzərinə, siz istəsəniz alt dalında qoya bilərsiniz. Dəfinə yarpağı qoydum. Və baxın. İndi nə qədər öz suyu var, burada da nə qədərdir qalıb. İndi bunu da əlavə edəcəyəm üzərimə. Qaldıqca hələ öz suyunu yenə buraxacaq. Yaxşı olar ki, turşuların altına bir dərin qab qoyarsınız. Çünki bu yetişdikcə, əmələ gəldikcə suyu daşır. Bax, bu cürə hazırlayıb qoyalım. 1-2 gün nəzarət edirik. Sonra da səri yerdə saxlayırıq. Əzizlərim, əgər videomu bəyəndinizsə, like etməyi, abunə olmağı unutmayın. Allaha əmanət olun.